Ofsayz rəy komtəsinin 29 aprel tarixli iclasında verilən qərarlar illərdir böyük futbolun həsrəti ilə yaşayan əyalət azarkeşlərinə sevinç bəxş etdi. Növbəti mövsümdə Tovuz və Gəncə komandalarının Premyer Liqada, Naxtəvan İmişli Mingəçevir klublarınınsa 1-ci diviziyonda iştirakına qərar verildi. Həm energetiklər, həm də futbol şəhəri olan Mingəçevirdə bu qərar böyük sevinclə qarşılandı. Mingəçevirdə peşəkar futbolun əsası 1966-cı ildə qoyulub. Şəhərin statusuna uyğun olaraq Energetik adı altında yaradılan komandanın ismi bir neçə dəfə dəyişdirilib. Keçmiş SSR dövründə Toxucu və Avtomobilçi, müstəqillik dövründə isə Kür və Kürnur adlandırılıb. 1992 və 95-ci illərdə Azərbaycan kubokunun finalçısı olub. Həmin illərdə rəhmətli Məmmədrahim Kərimovun sayəsində Mingəçevirdə güclü komanda yaranmışdı. Samir Ələkbərov, Musa və Qurban Qurbanovlar, Ramiz Məmmədov kimi dövrünün tanınmış oyunçuları Kürnurda çıxış edirdi. Təəssüf ki, bu xoşgündərlərin ömrü az oldu. Maliyyə sıxıntıları komandanın dağılmasının səbəb oldu və o vaxtdan Mingəçevir 25 ildir ölkənin futbol elitasından kənarda qalıb. 1-ci diviziyonda isə 2003-dən 2017-ci ilə qədər Energetik bir tərəf baş girəlib. Komandiyaya himayədarlıq edən Azerenerji açıq səhmdar cəmiyyətinin hər futbolçuya maaş olaraq ayırdığı 130 manat da 2017-ci ildə komandiyaya çox gəlib vəsait dayandırılıb. Elə həmin məqamda prosesə Energetikin futbolçusu Ruslan Həmidov qoşulub. 36 yaşlı Həmidov peşəkar futbolçu karyerasını Bakının Ədliyə, daha sonra isə Şəmkir və Energetik klublarında keçirib. Özünü də etiraf etdiyi kimi yüzdü futbolçu olmayıb. Amma Ruslanın öz şəhrinin komandasına böyük kömək dəyir. Beşlər evvel Azerenerji komandaya kiçik maliyyə yardımını da tədarrülanda Ruslan Həmidov energetik yaşatmaq üçün irəli atılır. İstəmirdim ki, Mingətər futbolun məhvi olsun. Bunun qabağa düşüb özüm Şəhər iş adamları ilə bir yerdə. Sağ olsun öz dostlarım, öz qardaşlarımla. Şəhərdə 3 dənə iş adamları var. MRT İnşaat Vüqar Qədimov, 5+ Mayis müəllim supermarketlər, sonra Arif müəllim var iş adamı və adını çəkilməsini istəməyənlər çox adamlar var idi ki, komandaya dəstək olurdular. Təşə müəllim öz gücümlə də olur. Sadəcə mən qabağa düşüb gedirdim ondan 5 maaş, bundan 3 maaş komandanı saxlaması üçün, ayaqda qalması üçün Ağız açırdım və mənim üçün də bu fəxr idi ki, mən Mingəçə bir futbolunu ayaqda saxlayıram. Pulsuz prezident Rustam Həmidovun energetika prezidenti kimi bu cürdə xarakter getmək olar. Böyük maddi imkanı olmasa da, öz hörmətdən istifadə edib şəhərin iş adamlarını, kiçik və orta sahibkarlarını energetik ətrafında birləşdirib, onların dəstəyi ilə Mingəçə birdə 4 il futbol yaşadım. Özünün kiçik kompüter oyun zalından qazandıqlarını da komandaya xərcləyib. Rustam Həmidov və dostlarının Energetik 4 illik region liqasında saxlamasının əsas müsbət tərəfi olub ki, onların qarşısına Xanlənkəranın üzləşdiyi problem çıxmayıb. AFFA region liqasında 3 ildən artıq çıxış edən Mingeyçəvir komandasının 1-ci divizona buraxılmasını məqbul sayıb. Xəzər-Lənkəran çox güclü komandadır. Onlar da uğurlar arzu edirəm. Onların qabağını bu maneə çıxdı 3 il iştirak etmək. İnşallah Allaha mən bunu Bilmirdim heç ki 3 il iştirak eləmək lazımdı böyük futbola gəlməsi üçün elə. Elə bizim şəhər, elə mən düşüb qabağa bu işləri görürdüm. Oynuyurduq. Həvəsim var. Bir dəfə finalda ududuq, bir dəfə 4-də 1-də ududuq, bir dəfə pandemiya dövründə yarımçıq qaldı. Bu illərimdə 4-də 1-də ududuq. Bizim üçün bu fəxrdir. Bizim udmuzmağımıza baxmayaraq, dinlərin bizim min keçir futbolunu 5000 adam gəlmişdi. 4200 azarkeş vardı. Bunu ayaqda bu gün saxlayırıqsa, bu böyük bizə fəxrdir. Allah Taala bizim əziyyətimizi yerə qoymadı. Vallahiş mən bunu 3 ildir bundan təri saxlamırdım ki, bu qanunudur, burada iştirak etməli, böyük klublar olmalıdır, 1-ci diviziyona getməli şərti bilmirdim. Amma bizim bu günlərin bu 3 il, 4 il əziyyət çəkməyimiz bizə xeyir elədim, Gəncə futboluna ki, yaxşı ki elə biz Qabağa düşüb bu komandanı ayaqda saxladıq, yoxsa bizim də qabağımıza bu maneələr çıxa bilərdi. AFA-nın Mingəçevir futboluna yaşıl işıq yanması şəhərdə böyük coşqu ilə qarşılanıb. Bütün şəhər təbrik elədi, bütün şəhər sevinirdi, hamı sevinir. Hamı bir ağızdan deyir ki, nə köməy eləyən, nə köməy eləyən, hamısı soruşur, maddi yardım eləmək vəcib. Böyük futboldu, hamını sevdirmişik deyən elə. U je hamı ayaq üstə qarşıladı bunu. Çox sevindirici oldu. Valla sevincimizin həddi dəudu yox idi da. Həddindən artıq böyük bir qərar oldu bu bizim şəhərimiz üçün 106 minlik şəhər üçün bu verilməli idi. Biz futbol şəhəri olmuşuq. E biz Premyer Liqada çıxış eləmişik. 96-cı ildə bizim axırıncı dəfə kubokun finalından sonra Qərnur komandası dağılmadan sonra Mingəçəli futbol çox məhful getmişdi. İndi Mingəçəli futbolunda yeni dövr başlayır. Artıq Energetik adlı komanda rəsmi olaraq fəaliyyətini dayandırıb. Azər Enerjidən heç bir dəstək görməyən komanda daha bu adı daşımaq istəmiyib. Ədliyyə Nazirliyinə göndərilən və təsdiqinə gözləyən sənədlərdən komandanın adı Mingəçəvir kimi qeyd olunub. Mingəçəvirin yeni idarə heyəti müsahidə şurası olacaq. Ruslan Həmidovun ağrı vaxtlarda komandanı yaşatması nəzərə alınıb. Onun da rəhbər heyətə təmsil olunacağı gözlənir. Energet futbol komandası rəsmi fəaliyyətini dayandırdı. Çünki onlar bizə nə maddi, nə mənəvi dəstək olmadılar bu 4 ildə. 2 min 2017-ci ildə Bizə minimum haqqı verdilər 130 manat. O da o futbola bir köməkliyi olmadı. Gördünüz ki, çox bərbad illər keçirdik biz birinci diviziyonda 2003-2017-ci illərdə. Azərenerji maliyyələşdirirdi bizi, amma son 2017-ci ildə təmiz minimum haqqını da kəsəndən sonra komanda mən öz üzərimə götürəndən sonra bir qəfisiz uşaqlar sağ olsunlar, komandanın adını saxladılar. Saxladılar dilik bəlkə bir gün ürəklərinə gələr, bəlkə bizim komandaya dəstək olurlar. Onlar da olmadılar. Nə maddi, nə mənaevi. Artıq bizə də burdan da elə qeyd eləmək istəyirəm ki, lazım deyil bizə onların adı. Birindən sonra bizim Mingəçev futbol komandası inşallah yaranır. Sənədlər Ədliyyə Nazirliyinin nədir? İnşallah burdan mən təşəkkür eləmək istəyirəm. Başda Rövnək müəllim, icraçı vitse prezident İlxan müəllim və paşkaətib Sərxan müəllim. Komandanın heyəti yenidən qurulacaq. Mingəçevdə böyük futbol olmasa da, uşaq futbolu bu illər ərzində fəaliyyətdən qalmayıb. Məhdud imkanlarla oyunçu yetişdirilib. Regional liqasında Energetiknin heyətində olan bəzi futbolçulara da şans veriləcək. 4-5 Premyer Liqada var, 6-7 1-ci Diviziyonda var və Qəbələ Akademiyasında da 15 futbolcumuz var. 10 yaş 17 yaş aralığında. Bizə bu günlərin liqanı, ya nə bilmək qraxdan futbolçu lazım deyil. Bizim öz yerli futbolçularımız Mingətçi futbolundan qalxacaqlar. İnşallah dəvət etmişik bu Energetik futbol komandası tağlandıqdan sonra oradan da 5 6 8 məsləhət bilinən futbolçular hal-hazırda 24 23 yaşında futbolçuları dəvət eləyəcək. Halbuki vaxt verilən futbolçular da olacaqdı. Onlara şans da veriləcək ki, neçillərdir bir qəfəsiz oynayırlar. Mən bunlara təlim məş toplantısı veriləndən sonra, əmək haqqı veriləndən sonra bəlkə elə bunlarda özlərini göstərəcəklər. Uşaq gənclər məktəbi var. 10 yaş, 11 yaş, 12 yaş, 13 yaş, 14 yaşında yaş qrupbalarımız var. Oradan da futbolçular da yetişir. Hal, sadəcə böyük futbol olmadığına görə 15 yaşından sonra Mingəçəvirdə futbol dayanırdı. İdarəçilik strukturu formalaşdırılır, yeni futbolçu heyəti yığılır, qalır stadion məsələsi. Bu məsələdə Mingəçəvir şəhər rəhbərliyi komandiya kömək edəcəyini bildirib. Şəhər rəhbərliyi İnham müəllim çox sağ olsun, Elxan müəllimlə burada görüşəndə də Burda indi rəhbərlər arasında özləri söhbət etdilər, öz boyununa götürdü icra başçısı ki, mən tribundan düzəldəcəm, soyunub dəyişmə otağını düzəldəcəm və Affa da bizim bal havuzda durduğumuz polyanda təbi olacaqdı, qazan olacaqdı. Orda məşq üçün polyamız olacaqdı, süyünü polyamız olacaqdı. Yəni şəhər rəhbərliyinə təşəkkür edirəm ki, sağ olsunlar da. O bizi şəhər rəhbərləri yaxındırmadılar. 2003-2017, amma inam müəllim gələndən sonra sağ olsun, mütəmadi AFFA-dan əlaqə saxladılar. Azərbaycan futbolu çox komandalar görüb. Yağbal içində üzən komandalar bir müddət sonra maddi problemlərdən fəaliyyətini dayandırıb. Min keçir komandası belə bir təhlükəni göz önünə alıb mı? İnşallah ki olmayacaqdır. Osa da belə Allahın işidir. Yenə də biz komandanı təşrifrəx möhü, şəhər iqtisadiyyatından, futbol severlərlə bir yerdə əlimizdən gələn dəstəyi həmişə biz futbol inkişaf fonduna dəstək olacaq ki, komandamız ayaq üstə yaşasın. Min keçirli iş adamları dəstək olacaqdılar. İndi AFFA-dan da dəstək olacaqdı. Söz verilibdi. İnşallah Elxan müəllim burada da özü də söz vermişdi ki, şəhər rəhbərindən də ki, siz buraları Eljazdırın, oturacaqları Cəldin, soyunğu dəyişmə otağını Cəldin. Biz də inşallah klubu yaratmaqda sizə böyük dəstək olacağıq. 4 ildə futbolu nətər sevdirmişiz. İnanıram ki, yoldan keçən də bizə dəstək olmaq istəyir. Energetikün pulsuz, parasız vaxtlarında komandada çalışan məşqi və texniki heyətin oyunçuların taleyibəs necə olacaq? Oradan 7-8 futbolçu götürəcəyik inşallah. Orda Elə futbolçular var ki, artıq bu futbolların qətarlarılar ollar. Mən xahiş elədirdim. Şəhərimizə görə gəlib oynuyurdular. Allah and olsun hərəsi bir yerdəşdir gedirdim zavodun qapısından səhər-səhər 7-nin yarısı götürüb oyuna gedirdim. Onlara da indi inşallah əziyyətlərinə görə bu 4 ıldı pulsuz oynadıqlarına görə yəqin ki indi futbolu qurtaranlar qurtaracaq, istəyənlər istəyəcək, futbol texniki heyəttə, idarə heyətində hansısa bir uşaq yaş məşq məş, uşaq qruplarında məşqi kimi hamısına iş veriləcəkdir inşallah. Amma belə də demək olar ki indi mən 25 nəfər də bu komandada mən çıxıb birinci diviziyonda heç nə edə bilmərəm. Mingə çevrilənin 1-ci diviziyona səmincə hazırlaşdıq məqamında region liqasında Cəbrayil komandası ilə oyunda Energetikin bir neçə futbolsunun hakimə hücum çəkməsi xoş olmadı. Hətta bəzənə bunun üçün regionlarda peşəkar komanda yaradılmır deməyə də əsas verdi. Mən futbolçularım düzgün hərəkət edəmedilər. Qeyri-peşəkarlıq elədilər. Bunun sivil yolu var. Oyun qutarı protokolunda alınırsan, şikayətini edirsən, AFFA özünə qərar verər, verər. Davadalaşdalanların heç biri böyük futbol oynamamışdı. Sadəcə top fırmağı bacarırlar. Elə bilirlər ki, futbolçular. Düzdür, futbolçular bu günlər mən onların alınından öpürəm ki, binlər min keçir futbolunu belə qaldızlar bu 4 ildə, amma qeyripeşəkarlıq idi. Və 106 min neşəəri 3 futbolçudan ötəri, 4 futbolçudan ötəri futbolsuz qoymaq olmazdı. Ruslan Həmidov kifayət qədər iddila danışır. Mingə çevir 1-ci diviziyona sadəcə iştirak xatirinə gəlmir. Hədəf Premyer Liqa, daha sonra isə Avrokuboklardır. Burada Premyer Liqa olacaqdı, olacaqdı. Öz də bu Konfrans Liqasının təsnifatını oynayacaq 1000 gətir futbol komandası. Mən bunu şəhər iqtisadiyyatına söz verirəm ki, mümkün deyil, çünki 10 min azarkeş gələndən sonra bizim şəhər Allah qoysa o futbol özü belə pis çıxmasın. Legionerlərdən yox, qıraqdan gələn futbolçulardan yox, öz yerli futbolçularımızla biz inkişaf elətdirəcəyik. Xahiş edirəm bizim komandaya dəstəy olsunlar, iş adamları, futbol inkişaf fonduna dəstəy olsunlar, söz də veriblər, olacaqlar. Komandamızı dəstəkləsinlər, yaxın gələcəkdə mən yenə də demək istəyirəm 2 ilə 3 ilə burda neftçi, Qarağəh burda Azərkeçdi eləcək. Bizim komandanı, bizim şəhər cəmatı komandaları görəcəklər burda. Mingəçevrin çılğın Azərkeçləri də yeni mövsümü səbirsizlə gözləyir. Komandanın fan klubu Zona 45 rəqib Azərkeçlərə hətta mesaj da göndərir. 3 ildir rəsmi olaraq belə deyim də Zona 45 adı altında energetik dəstəkləyirik. Biz onsuz da hər bir səfərə gedirik. Öz təmənnasız da, yəni komandadan heç bir əsllığımız yoxdur. Bizim Azərkeç qrupunun üstünlüyünün cəhəti də budur ki, o birlərdən də indi bəzilərin add səhmək düz gəlməz. Təmənnasız gedir yer yerə. Premyer Liqa azarkeşlərinə, yəni rəqib gəlir də. Düzdür, varlar idi, demirəm ki, yoxdu. Yəni onlar bizim birinci onlar var. Biz sadəcə olaraq yox idik. Belə yox idik ki, yəni Premyer Liqada yox idik. Derbi deyillər, indi kəpəzlə mingə sevirdə olub da əsas. Azərbaycanın ən belə 90 92, 93, 94-cü illərdə Kəpəz azərkeşləri, Gəncə azərkeşləri bizim Kürün körpüsündən keçə bilməyiblər. Bizimkilər də orada o, o aqibəti yaşayıblar. Yəni o çılğınlıq olmaz inşallah ki. Amma mədəni şəkildə komandamızı dəstəkləyərik. Biz bu komandanı tək buraxsaq Yenidən aşağı liqalarda olacaq. Ola bilsin ki, 1000 keçmirdə futbol olmadı. 1000 keçmirlər hamısı bu komandiyaya sahib çıxmalıdır. Dəstək olmalıdır. İndi kimin nəyə gücü çatır? Adi stadiyonda gəlib baxmaq belə o dəstəyədir. Beləliklə bizi qarşıda çox maraqlı bir mövsüm gözləyir. Azarkeş dolu tribinalar, gərgin, gözəlsiz qarşılaşmalar. Gərgin ki qalmaqallar da olacaq. Amma bunlar hamısı futbolun gözəlliyidir. Əsas odur ki, bölgələrə böyük futbol qaytdı. Davamı Lənkəran, Zaqatala, Qusar, Cəbrayıl, Şəmkir və digər bölgələrimizdən gəlsin. İlkin Miratoğlu xüsusilə olaraq Sportinfo saytı üçün